Dəyərli dostlar, xoş gördük. Yeni bir mənzil çəkişlə gəlmişəm Xırdalan şəhərinin Xırdalan dairəsinə yaxın ərazidə, əsas prospekt yolunun kənarında. Yeni tikili 16 mərtəbəli binanın 7-ci mərtəbəsində Xırdalan dairəsinə çox yaxındır əziz dostlar. Ekopark yaşayış kompleksində çox gözəl mənzilimiz satışa çıxıb. Qubçalı da təbii ki, dəyərli dostlar, 2 otağa düzəlmədir əziz dostlar. 54 kvadrat Qubçalı qeydiyyatda heç kim yox, ipotekaya yararlıdır. Çox səliqəli təmir olunub. Təmir zamanı yaxşı keyfiyyətli materiallardan istifadə olunub əziz dostlar. Mətbəx hissəsi burada düzəldilib. Mətbəxlə otağın arası vitraj pəncərə ilə bağlanıb. Gördüyünüz kimi pəncərələr də vitrajdır. Qubçalı 122 min manat. Əziz dostlar, 54 kvadrat. Binanın birinci mərtəbəsində böyük market fəaliyyət göstərir. Əsas yolun kənarındadır. Xırdalan dairəsinə çox yaxın ən elit binalardan biridir. Xırdalan dairəsinə Xırdalana girəcəkdə gördüyünüz kimi ümumi sanuzeli bütün aksesuarlarla təchiz olunub burada. Yataq otağıdır. Yataq otağından eyvana çıxış var. Çox gözəl proyekti var. Bina artıq yaşayışlı. Bütün kommunallar mövcuddur. Evin isitmə sistemi kombidir. Mənzil də qarşı gördüyünüz kimi açıqdır əziz dostlar. Çox gözəl binadır bu bina. Xırdalan dairəsinə yaxın bina. İstəyənlər üçün əla təklifdir. Qeydiyyatda heç kim yoxdur. Dövlət ipotekası yararlıdır. Nömrəmiz profildə qeyd olunub 055 244 66 65 nömrəsi əlaqə saxlaya bilərsiniz. 16 mərtəbəli binanın 7-ci mərtəbəsindədir mənzil.